Salam əzizləyicilər, 585 əyyarda zəncir qolbaq üzərində ürək formasında klonlar mövcuddur. Ümumi çəkisi 8.83 qramdır, qramı 130 manatdan 1150 manat edir. Bağlanma hissəsi gördüyünüz kimi möhkəmdir. Ünvan Moskva vermağının yanı Yaqut Qızıl aləmi çatdırılma mövcuddur. Salam əzizləyicilər, 585 əyyarda çopart qolbaq. Üzərində ürək, ulduz, anahtar formasında fiqurlar mövcuddur. Ümumi çəkisi 7 qramdır. Bağlanma hissəsi gördüyünüz kimidir. Əyyar üzərində qeyd olunub. Qramı 130 manatdan 910 manat edir. Ünvan Moskva vermağının yanı Yaqut Qızıl aləmi. Salam əzizləyicilər, 585 əyyarda yeni gələn möhtəşəm qolbaq. Əyyar və brend adı üzərində qeyd olunub. Bağlanma hissəsi gördüyünüz kimidir. Uzunluğu kifayət qədər uzundur, 23.5 santimetrdir. Çəkisi isə 13.42 qram, lakin olduqca həcmlidir. Qramı 125 manatdan 1680 manat edir. Salam əzizləyicilər, 585 əyyarda ağ və sarı qızıldan ibarət gözəl qolbaq. Bağlanma hissəsi gördüyünüz kimi möhkəmdir. Uzunluğu 20 santimetrdir. Çəkisi isə 8.82 qramdır, lakin olduqca həcmlidir. Qramı 135 manatdan 1190 manat edir. Ünvan Moskva vermağının yanı Yaqut Qızıl aləmi. Salam əzizləyicilər, 585 əyyarda Tigrovu qolbaq olduqca uzundur, 23 sm uzunluğundadır. Ölçü tənzimləyici halqaları mövcuddur. Ümumi çəkisi 15.58 qramdır. Qramı 125 manatdan 1950 manat edir. Ünvanımız Moskva vermağının yanı Yaqut Qızıl aləmi çatdırılma mövcuddur. Salam əzizləyicilər, 750 əyyarda İtaliya istehsalı möhtəşəm üzük. Bantik formasındadır, üzərində xırda qaşlar mövcuddur, İtaliya istehsalıdır, əyyar və brend adı üzərində qeyd olunub. Ümumi çəkisi 5.32 qramdır, qramı 155 manatdan 825 manat edir. Ünvan Moskva vermağının yanı Yaqut Qızıl aləmi Şeyx qol çəkisi.